Tehran bir tərəfdən Əli Əkbər vilayətinin və Xarici İşlər Naziri Hüseyn Əmir Abdullahyanın vasitəsilə Azərbaycanla sülh mesajları səsləndirdiyi vaxt, Sepah və Müdafiə Naziri tərəfindən tam əks məzmunda xəbərlər sızdırılır. Bu dəfə də İkinci Qarabağ müharibəsindən üzübərinə müşahidə olunan metod yenidən təkrarlanır. Azərbaycanla bağlı ətraflar və xəbərdarlıqlar sadəcə saxlanılan proksi media vasitəsilə sızdırılır. Cümandır ki, həmişə olduğu kimi növbəti mərhələdə də bu mesajdan az sonra Tehranın mediasının özünün təsdiqini görəcəyik. Ətraflar İranın müdafiə nazirindəki mənbə təsdiqləyir ki, Tehran son vaxtlar Ermənistana çəşkiyat və komkaziya durumları, çoxlu sayda raket və silah-sursat verib. Mənbə bunu İran və Azərbaycan arasında gərginliyin artmasına və İsrailin başlattığı fəaliyyətə cavab olaraq Ermənistanın Azərbaycan ərazilərindən qorumaq məqsədi ilə etdiyini bildirib. İranın tədarük etdiyi silahlar arasında Ukraynada Rusiya texnikasına qarşı uğur qazanmış Amerikan Stinger və Javelin raketlərinə bənzər Zenit raket kompleksləri də olub. Xəbərdarlıq deyilir ki, Tehran Ermənistanla Quru əlaqəsi üçün həyati əhəmiyyət kəsb edən Laçın və Zəngəzur keçid məntəqələrini nəzarət etmək üçün Azərbaycan-Türkiyə layihəsini dayandırmaqla tamamilə qərarlıdır. Çünki bu layihənin məqsədi Ermənistanın Süunik vilayətini nəzarət etmək, həmçinin Azərbaycan vasitəsilə Türkiyəni Xəzər dənizində birləşdirmək və İranla Rusiya arasında əlaqəni kəsməkdir. Rusiya baş nazir Nikol Paşinyanın davranışından çox narahat olsa da, öz fikrini dəyişməyə və Azərbaycandakı vəziyyəti yenidən qiymətləndirməyə başlayıb. Eyni zamanda 2 gün əvvəl Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının Üzvi İrəvan NATO-nun manevrlərinin iştirakına aydınlıq gətirməsini istəyib. Mənbə hazırda Ermənistan və Azərbaycan sərhədində 100 minlərdən çox İran əsgərinin olduğunu və Ermənlərin özlərini müdafiə edə, süni güzərdə nəzarətin itirilməsinin qarşısını ala biləcəyi təqdirdə müdaxilə etməyə hazır olduğunu vurğulayıb. Baxmayaraq ki, Tehran belə bir ssenarini arzulamaz. Bula yanaşı, Müdafiə Nazirliyi sızdırmasına deyilir ki, minlərlə İranlı Ermənistan'da döyüşməyə hazırdır. Beləliklə ilk dəfədir ki, İran rəsmi qurumu Ermənistan asıq kərbi dəstək göstərdiyini etiraf edir. Üstəlik, Erməni ordusunun tərkibinə döyüşəcək minlərlə İran vətəndaşı hazırlandığı haqqında təhdid səsləndirildi. Hərçənd onların Ermənnə əsilli olduğu dəylsə də, bu İranın savaşda olası ilə qoşulması üçün istifadə oluna biləcək aldadıcı gedişdir. Bir müddət əvvəl İranın Azərbaycanla Ermənistan arasında mümkün toquşmalarda iştirak ssenarilərinin müzakirə olunduğu Ssenariyalardan birinin də Ermənistan ordusunun tərkibində ekspertlər və hərbi tələbislər vasitəsilə iştirak olunduğu yazmışdı. Görünür, həmin ssenariya indi bu şəkildə, lakin hələ də İran rəsmi media və bizdəki İranpərəstlər inadla Tehranın Ermənistanla birbaşa dəstəyini inkar etməkdədir. Azərbaycan üçün bu təhdidlər əhəmiyyətsizdir. Bizim ordusu həmişə Ermənistan ordusunu adı altında gizləmiş üçüncü qüvvələrlə döyüşüb və qalib gəlib.